Dikkat, dikkat. Danışır Azerbaycan ordusunun radyo gonşarı. Mağlup edilmez Azerbaycan ordusunun uğurlu ameliyatları devam edir. Şanlı ordumuz öten gün ərzində Füzuli rayonunun Qaradağlı, Xatınbulaq, Qarakollu, Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağasir kəndlərini işğaldan azad etdi. Ali Başkomandanımızın rəhbərliyi ilə Azərbaycan ordusunun uğurları davam edir. Tezliklə işğalda olan bütün ərazilərimiz azad ediləcək. Yaşasın Ali Başkomandanımız! Yaşasın Azərbaycan xalqı! Eşq olsun Azərbaycan ordusuna!